tətər işinlə bağlı bildiyiniz kimi istintak qrupu yaradılmışdır və intensiv istintak hərəkətləri aparılır. Mən bir dəfə də demişəm, təəssüf ki, həmin vaxtı onu başqa cür, bir də mən demədiyim sözləri belə deyək də, şəkildə bəzi mətbu orqanlar bunu işıqlandırmışdır. Bir daha bildirmək istəyirəm, mənim tətər işinlə bağlı yalnız bir deyən əsas mesajım var. Heç kim bu işdən siyasi məqsədlər üçün istifadə edə bilməz və bu yol verilməzdir. Bu qanunla qəti qadağandır. Biz tətər hadisələri olub, biz onun istintaqı təzələnibdir və biz bütün qanunla nəzərdə tutulmuş imkanlardan istifadə etmək, həqiqətin tam üzə çıxarılması, həqiqətin bərpa olunması və təqsir olan şəxslərin məsuliyyətə gəlmədilməsi istiqamətində işləri və onu demək istəyirəm ki, peşəkarlar bilirlər ki, istintak belə qısa müddət ərzində və belə deyək, tələsgənliklə aparıla bilməz. Bütün hallar, bütün faktlar yoxlanılmalıdır, çox diqqətlə yoxlanılmalıdır, digər sübutlarla müqayisə edilməlidir. Təəssüf olsun ki, bəzi şəxslər var, bunu özlərinə, belə deyək də, bu mövzunu götürüb, bu mövzunu istisnar etməyə cəhd çalışırlar. Bildi, bilmədi, qeyri-peşəkar, qeyri-profesional çalışırlar ki, istintaqın gedişatına təsir etsinlər. Bu da yol verilməzdir, mümkün də deyil. Yəni, gedişatın gedişatı barədə bizim ictimaiyyət, Azərbaycan ictimaiyyəti məlumatlandırılacaqlar.